tərəfdir də atı tək şəkillərimi də günəşli tərəfdə. Bunu çəkdiyim şəkilləri onu. Bax ki, nə hansı nə istəyirsən. Sonra. Gəl hansını istəyirsən özün bulasın. Pişiyinin şəklini paylaşırdım əynə pastayan. Ata gələndə sən çıxarsan. Hə. Buna bak, karnının da sizi tarafını sosyal şəbəkələrdə Sevil Atakişiyevanın intiharı böyük rezonans doğurub. Qeyd edək ki, 20 yaşlı Sevil Atakişiyeva çox mərtəbəli binanın 20-ci mərtəbəsindəki mənzilin eyvanından özünü ataraq intihar etmişdi. Yaxın keçmişdə feminist fəal Gülnarə Mehdiyeva 2019-cu ildə aralarında keçən messenger yazışmalarını paylaşaraq bildirib ki, Sevil atası tərəfindən fiziki şiddət gördüyü üçün intihar edib. Bundan sonra Sevil Atakişiyevanın atası Samir Atakişiyev yerli mətbuata açıqlama verərək sözü gedən iddiaların əsasız olduğunu söyləyib. Daha ətraflı video reportajda. Pandemiya ilə əlaqədar görürdüm ki, biraz sıxılır, hərdən lazım olur, deyir, atam məni göt gedək gezəyiz, əliyək. Çıxır deyir Allahı tərəfə, sonra McDonald's-a da belə gezişirdik. Şəhər tərəfə xoşlamırdım çox çıxmağı, bu yanlarda gezişirdik, gedirdik maşının azadından gezişirdik özümüz üçün. Qızım deseydi, mən pul verməzdim, onu Almaniya aparmazdım, mən Almaniyaya geyib gələn adama. Şərait qura bilməzdim Almaniyada onun üçün. 2004-də Almaniyaya geyib gələrəm mən. 17 ildir bu Almaniyanın yolundayım. Almaniya bəlkə mənim kimi tanıyan yoxdur. Mən aparmazdım qızımı. Söz vermişdim ona. 10 gün bundan qabaq söz verdim ona ki, qızım, dedi ata, Avropada yaşamaq istəyirəm. 10 gün bundan qabaq söz verdim ki, qızım, yola salacağım, səhə geyib yaşayacaqsan orada. Almaniya, mənim əlimdə problemdir onu Almaniyaya aparmaq. Hər dəqiqə, hər saniyə apara bilərdim onu özümlə. İndi pandemiyadan qabaq haçan deseydi apara bilərdim. Gülnarə Mehdiyeva ilə Sevil Atakişiyevanın sözü gedən yazışması haqqında sualımıza isə mərhumun atası Samir Atakişiyev belə cavab verib. 2019-da yazım. Bunun neçə yaşı olub onda? 17 yaşı olub qızımında. Hələ deyək, qardaş. Bu xanım niyə görə bir dənə mənə əlaqə... Məni ilə yox, polislə əlaqəyə çıxmırdı ki, siz şiddət göstərirsiniz uşağınıza. İftiradır, qardaş. Mənim 50 min pulum ardıdır. 50 min pulum ardıdır mənim ki, 50 min verim. Mən 1000 manata, 1500 manata perigona gedən adamım. O da 2 ayda bir dəfə, 3 ayda bir dəfə. Mən ailəmi gücündən dolandırıram. Mən durum 50 min kimə pul verə bilərim? İkincisi də ki, nəyə görə cinayət eləməliyəm? Eğer uşağımın bir sərfi yoxdursa, lap sərfi də varsa, qollayardım, açardım qapını, deyərdim, get. Sən atdı, qızım yoxdur. Qızım hər gün gələndə, şəhərdə, məsələn də gedirdi gələndə, elə gün olmasın ki, gəlib qucaqlayıb öpmürdü məni. Mən içkiyini hiss eləsəydim, yəni ki, onu ilə orada elə küsüşərdim o ilə. Mən içkiyini hiss eləməmişəm. Bu, mənim qızma qarşı böhtandı bəlkə də. Səhər mənə ilə getdi bir yerdə evdən, getdiyi bir yerdə. Dedi, atara gelsen, dedim, şəhərə gedirəm, işim vardı. Dedi ki, mən də gedim səninlə də, hələ kakras. Dedim, anı nə olar, gedirəm bəs şəhərə. Bir yerdə getdik, hələ səhər, dedi, girdim kuxunaya gördüm, çörək yeri, mən bir stəkən çay içdim. Giyindi bir yerdə, çıxdıq oyuna, gözlədim onu küçədə, maşına gəldi, oturdu, getdik. Gedəndə şeylə oxuyurdu mənimcə, xəbərlər oxuyurdu mənimcə, gülüb-gülüb danışı-danışı gedirdik. Sonra mənim sənətlərim vardı, qaldı orada sənətlərimi yazırdılar. Dedim, qızım, ot gözlü sənətlərimi yazsınlar, sənətlərimi yazsınlar, götür sənətlərimi, anketlərimi. Axşam gələndə evə götürüb gələrsən onlar, dedi, yaxşı oldu. Saat 12 idi, zəng elədi mənə. Dedi ki, ata sənətlərimə, 12-1 işləmişdi, zəng elədi ki, ata, 15 dəqiqə keçdi də üstündən də, o qoyub gedəndən sonra zəng elədi ki, ata sənətlər məndədir. Dedim, ha, oldu qızım, axşam gələndə yadından çıxmasın götürə sənətlərimi, itirməyəsən, dedi, yaxşı oldu. Saat 4-5 işləmişdi, zəng elədi mənə ki, ata, bəs rəfiqəmlə gələcəm evə, onlar 6-da işdən çıxır, 7-8-də işləmiş gələk evə. Dedim ki, ha, olar. Hələn üçünə ayrıldım, oyuna sağollaşdım, şey elədi. 8-in yarısı oldu, zəng elirəm qızıma, çağırır telefonu götürmür, çağırır götürmür, çağırır götürmür. Sonra bu hadisədə işittim, bu hadisə olubdur. Vırmam, döymək istəyəndə ki, uşağımdır da, döymək necə döymək olar? Döymək olar ki, cürbəcür. Amma uşaqdır da, indi bir dənə yalandan bələntisindən qapbaz vırmaqla uşağı şiddət deməkdir o. Amma olmayıb, yadıma gəlmir axırıncı da, mən haçansa əl qaldırmışam. Bəli, hərdən olub uşaqdır, qışqırmışam, uşağımdır da. Bir dəfə qışqırmışam, 50 dəfə əzizləmişam bunu. Nə olacaq bəyim burada? Siz rəfiqəsi deyir ki, mən döymüşəm, onu iddia veribdir. Bəli,
Fevralın 13-sindeydi. Gəlmişdi evə. Şəhərdən gəldi. Gəldi, gördüm ki, yeməyi yiyir. Dedim, a qızım, yiyirsən, gedirsən, qaytarırsan da yediyivi də. Eləmə də, qızım da. Mədən xəstələnəcəksən. Acıq elədi, getdi girdi otağına. Getdi girdi otağına. Yağın bəlkə kameralarda var. Burada tort yerində, şirniyyat yerində. Girdim, getdim, bir dənə tort aldım. Gəldim pəncərəsinə, otağının qapısını döydüm ki, qızım, gəl bari şeydə, bir dənə tort almışam sənin üçün. Götürdü tortu, kesti, yedi tortu, şey elədi. 14-ü də günartı idi. Dedi ki, evdə nə pişirilibdi? Dedim ki, o yeməyən bir yeməkdir də. Dedim ki, gəl-gədək dönər alım sənin üçün. Dedi ki, hə, yaxşı. Çıxdı, dedim, gedək şağırmaya. Dedi ki, şağırmaya yox, qardaşı ilə olur. Yəni, orada videolar var, hamı şeylər var da. 14-ü. Götürdüm onu, apardım McDonald's. Dedi, ata McDonald's istəyirəm. Götürdüm, apardım onu McDonald's'a. Oturdum McDonald's'da. Çörək şey, yedilər. Yenə götürdüm, gəldim onları evə. Nə olsun, indi bir qışqıranda benim o, neysə bir qəbahət var uşağım üçün. Demişəm ona, bəyədən körlanır, yemə yenə, qaytar mə yenə. Yediyini gedib barmağını soğuq qaytarırdı yediyini. Ona görə qışqırmışam onun üçün. Amma döymək, bu yalandır, böhtandır mənə qarşı. O rəfiqələri gəlin mənim evimdə qalıb, onu ilə rəfiqəliyə eləyənlər bir dəfə görmüşlər ki, gəlin mən ona şiddət göstərim. Həmişə gəlirdim, öpürdüm, qucaqlayırdım onu. Harada görüblər şiddəti? Allahdan qorxmurlarsa düzünü desinlər də. Qeyd edək ki, hadisə ilə bağlı Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib ki, yayılmış foto və məlumatlar üzrə Xətai rayon prokurorluğunda hərtərəfli araşdırmaların aparılması təmin ediləcək.